Alin, Davud onu bayaqda tapa bilmədi. Nəyib bulanır? Gedək Davudu gətirməyə, getdik. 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 Gəl, gəl. Aa, deməli sən burdasan. Davud, sən buraya nə bağlısan? Sən bağlasan maşına gələməz axı burdan. Ay, Davud. Sən buranı bağlasan. Çüstürürsən. Yaş qızlar. Tam Alin. Tura bax. Yerdən aşağı tapdım. Vural, ayıq tətdə ol. Onun əli ağırdı. Davudla dav eləmə. Yaxşı, yaxşı. Gəl bura, Davud. Davud. Davud, mən